Qarabağ bölgəsi müstəqil tarixi, coğrafi, inzibati ərazi və ayrıca tarixi etnografik bölgə kimi öz spesifikası və diqqəti cəlb edərək etnografik bölgələrimiz içərisində özünə məxsus yer tutur. Bu spesifik cəhətlər özünü əhalinin yaşayış evlərinin tipi formalarında, evlərin eksteryer və interyerinin kompozisiya layihə həllində, əhalinin geyim və vəziyyətlərinin müxtəlif formalarında, yemək və içkilərin hazırlanma qaydası, tərkibinin rəngarəngliyi, yemək rasionunun zənginliyində, nəqliyyat vasitələri, təsərrüfat istehsal alət və avadanlıqlarının geniş çeşidində, terminologiyasında və s. göstərir. Burada sosial, iqtisadi, mədəni tarix və təbii coğrafi amillərin qarşılıqlı təması bir digərinin tamamlanması nəticəsində Ümumi Azərbaycan mədəniyyətinin məhəlli bir variantı yaranmış, zaman-zaman təkamül tərzi keçirərək özünün lokal xüsusiyyətləri ilə fərqlənmişdir. 1748-ci ildə əsası qoyulan Qarabağ xanlığı az müddətdə İqtisadi, siyasi, sosial mədəni cəhətdən inkişaf edərək Qafqazda Tiflisdən sonra ikinci böyük şəhər mərkəzinə çevrildi. Qarabağ tarixi etnografik bölgəsinin məişət və mədəniyyətinin formalaşmasında Şuşa şəhəri mühüm rol oynamış, salındığı vaxtdan az müddət keçməsinə baxmayaraq buranın ən iri ticarət, sənətkarlıq, mədəni iqtisadi mərkəzi olmuşdur. 18-ci əsrin ortalarında müstəqil xanlığın siyasi və iqtisadi mərkəzi kimi meydana gəlmiş Şuşa şəhəri təbii coğrafi şəraitin nöqtəyi nəzərindən əlçatmaz yüksəklikdə yerləşdiyindən düşmən hücumlarının qarşısını almaq üçün əlverişli şəraitə malik olmuş. Bu isə öz növbəsində şəhərdə məişət və mədəniyyətin, eləcə də məhsuldar qüvvələrin inkişafına lazımi şərait yaratmışdır. Müdafiə məqsədi ilə tikilən Şuşa qalası az vaxt içərisində bura köçürülən və müxtəlif sənətkarların hesabına xeyli böyümüş, şəhər məişəti öz ahənginə düşmüşdür. Şəhər məişətinin formalaşmasında burada məskunlaşmış 17 Azərbaycan məhəlləsinin əhalisinin böyük rolu olmuşdur. 19-cu yüzyıldə Şuşa milli memarlıq ənənələri əsasında inşa edilən tarixi abidələr Azərbaycan memarlığının təkrarlanmaz nümunələridir. Şuşada deməli, memarlığın inkişafında məşhur memar Kərbəlayı Səfi Qarabağının çox böyük xidmətləri olmuşdur. Şuşada tikilən məşhur məscidlərin məscidlər Kərbəlayı Səfi Qarabağı və onun dəstəsi tərəfindən həyata keçirilmişdi və xüsusi evlərin də tikintisində Kərbəlayı Səfi Qarabağının imzası vardır. Buna Mehmandarovların evini göstərmək olar. Deməli, Şuşanın məşhur memarlıq abidələrindən Xan Qızı Natəvanın, Hacı Qulunun, Bəhmə Mirzə Qacarın, Əsəd bəyin, Mehmandarovların, Hacı Bəşirin, Hacı Dadaşın, Zöhrabbayevların və başqa malikanələri üslub baxımından geniş otaqlara malik, iri pəncərəli, hündür tavanlı evlər idi. Məhz evlər belə böyük ölçüdə tikildiyinə görə bölgədə iri həcmli xalçalara ehtiyac vardı. Bu amillər Qarabağın dəst xalının vətəninə çevrilməsini şərtləndirmişdir. Qarabağ həm də Azərbaycanın məşhur xalçaçılıq mərkəzlərindən biridir. Burada özünə məxsus xalçaçılıq ənənələri formalaşmış və inkişaf etmişdir. Qarabağ xalçalarında istifadə edilən naxış çeşni elementləri Türk dünyası naxışlarla identikdir. Qarabağ ərazisindən tapılan eradan əvvəl 2-ci minilliyə aid maddi mədəniyyət nümunələri üzərindəki təsvirlər nəinki xalça naxışları ilə eyniyyət təşkil edir. Həmçinin Qarabağın hələ çox qədim dövrlərdən bütün Türk dünyası ilə sıx şəkildə bağlı olduğunu sübuta getirir. Bu naxışlara Türkiyə, Qazaxıstan, Qırğızıstan və s. mədəni iş nümunələrində geniş şəkildə rastlanır. Qarabağdan üzərlik təpədən tapılan bir alət isə burada toxuculuğun tarixinin çox qədim olduğunu və Qarabağın Qafqazda ilk xalçaçılıq mərkəzlərindən biri olduğunu sübut edir. Qarabağ həm də özünün geyimləri ilə məşhurdur. Qarabağın bu deməli Qarabağ geyimləri içərisində bu özünü Qarabağ arxalığı, Qarabağ çuxası, Qarabağ başmağı, Qarabağ papağı terminlərində özünü əks etdirir. Qarabağ həm də özünün məşhur atları ilə məşhurdur. Qarabağ tarixə Qarabağ atı kimi düşmüş atlar dünya şöhrəti qazanmışdı və UNESCO-nun reprezentativ siyasında Çövkən oyununun yer almasına, Qarabağ atlı almasında, Qarabağ atlarında özünə məxsus rolu vardır. Qarabağ həm də mənəvi mədəniyyət baxımından çox yüksək inkişaf etmiş bölgələrimizdəndir. Qarabağ demək olar ki, 19-cu əsrdə bütün Azərbaycanın mənəvi mədəniyyət mərkəzi hesab olunurdu. Burada təşkil olunan şeir məclisləri,
şairlərinin yetişməsində böyük rola malik olmuşdur və Qarabağ Azərbaycanın yeganə bir güşəsidir ki, burada qadınlar kişilərlə bərabər eyni məclisdə şeir demək səlahiyyətinə malik. Yəni, zərgərlik deməli, əhalinin burada sıx toplaşmasının, yüksək iqtisadi duruma malik olmasının nəticəsi olaraq burada inkişaf eləmişdi və həm də eyni zamanda zərgərlik sənəti geyimlərin bəzədilməsində böyük əhəmiyyət daşıyırdı. Eyni zamanda tikmə sənətinin, qələbəntin tikmənin inkişafında öz yüksək rolunu göstərmişdi.